Ermənilər Tərtərə 3 qadağan olunmuş fosfor mermisi adlı xəbər rəsmidir. Videonu maksimum şəkildə bəyənərək kanalımıza abunə olun. Ermənistan qadağan olunmuş fosfor silahlarından istifadə edir. Oktyobrun 8-də Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə milli agentlik, yəni ANAMA, Tərtər -tər ərazisində fosfor mermisinin düşdüyü məntəqəni müəyyən eləyib. Bunu bu gün keçirilən brifinqdə prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hicmət Haciyev deyib. O bildirib ki, Ermənistan fosfor silahlarından geniş şəkildə istifadə eləyir. Anama tərəfindən müəyyən edilən fosforlu mermisi neytrallaşdırılıb. Bu günlərdə Ermənistan tərəfindən Şuşa meşələrinin yandırılmasında eləcə də Azərbaycan üçün əziz olan Topxan meşəsinin yandırılmasında fosfor silahlarından istifadə edilib. Hacıyev onu dəlavə edib ki, dəqiq kəşfiyyat məlumatlarına əsasən Ermənistan tərəfindən Xocavənd istiqamətinə fosfor məlumatları gətirilib. Böyük həcmdə gətirilən fosfor məlumatları yandırıcı qüvvəyə malikdir. Həmçinin Ermənistan silahlı qüvvələri artilleriya atəşlərində də ağ fosfor tərkibli silah və mermilərdən istifadə edirlər. Ana mə tərəfindən verilən son məlumata görə Dərtər rayonunda 3 fosfor mələvisi düşən məntəqə müəyyən edilib. Onların bir çox əkin sahələrinə düşüb. Ekspertizə göstərir ki, yumşaq torpaq səthinə düşən mermilər bir çox hallarda partlamır və torpağı dəlib altına keçirlər. Belə olan hallarda da onların zərərsizləşdirilməsi istiqamətində işlər davam etdirilir. Ağ fosfor tərkibli silahların tərkibi insan sağlamlığı üçün ciddi təhlükədir. O bildirib ki, ağ fosfor tərkibli silahlar tənəffüs və həzm yolları ilə bədənə daxil olduqda Zəhərləyici gücə malikdir. Yanmış nahiyədən bədənə daxil olan ağ fosfor dəri ilə təmasda olarkən sümüyə qədər daxil ola bilər. Belə bir silahlar dəri ilə təmasda olduqda qismən və ya dərin kimyəvi yanıqlara səbəb ola, xüsusilə qara ciyər, böyrək, bağırsaq kimi orqanlar üçün ölümünlə nəticələnən fəsadlar yarada bilirlər. Hacıyev onu da qeyd eləyib ki, ağ fosforlu silahlardan istifadə edilməməsi BMT-nin 1980-ci il AD silahlarının konkret növləri haqqında konvensiyasının alışdırıcı silahların istifadəsi haqqında məhdudiyyətlərə dair 3-cü protokolu ilə təsdiq olunub.